Allah, Tanrı və ya ilah bədən və ağılı zəiflədib, məhfədən hər şeyi qadağan edib. İnsana zərər verən hər şey qadağandır. Allah Teala Qur'an'ın 6. Suresi'nin 145. ayəsində belə buyurur: "Ey Rəsulüm, de: Mənə gələn vəhylər çərçivəsində murdar olduqları üçün ölə heyvan, axarqan, donuz zəti və Allahdan başqasının adı ilə günah olaraq kəsilmiş heyvanlar istisna olmaqla, hər hansı bir kəsin yediyi yeməklər çərçivəsində haram buyurulan bir şey görmürəm." Digər kənd təsərrüfatı ət növlərinə fərqli olaraq donuz zətinin toksinlərlə zənginləşməsinin səbəbləri var. Birinci səbəb donuzların həzm sistemi ilə bağlıdır. İnsanların ətindən istifadə etdiyi heyvanlardan fərqli olaraq, donuzda parazitlər və xəstəliklər sayına görə dünyada ən murdar heyvanlardılar. Donuzlar necə şeymə ilə məşhurdular? Nəinki öz neciciklərini, hətta digər heyvanlar və insanların necisin də yeyirlər. Donuzlar 3-cü dünya ölkələrində tualet olmayan yerlərdə necəsatın ayrılma aparılması üçün ən yaxşı utilizatordular. Bu cür təcrübələr donuzlarla aparılır. Eyni zamanda da 5 minli donuz fermalarında olan necəsatın miqdarı 50 min əhalisi olan şəhərdəki necəsatın miqdarı qədərdir. Donuz yediği şeyləri çox tez, 4 saat dərəcində həzm edir. İneydə bu proses 1 sutka vaxt aparır. Həzm zamanı insanda olduğu kimi heyvanın da bədəni sağlamlıq üçün ziyanlı olan toksinlərdən və yeyilən qidaların digər hissələrindən azad olur. Donuzların orqanizmi çoxlu toksinlərə, qurtlara və gizli xəstəliklərə malikdir. Bunlardan bəzi şeylər başqa heyvanlarda olsa da, veterinarlara görə donuzlar başqa heyvanlardan fərqli olaraq xəstəliklərə daha meylidirlər. Buna səbəb donuzların zibilliklərdə eşələnmələri və hər şeyi yemələridir. Belə ki donuzların həzm sistemi olduqca səthi işləyir və çoxlu sayda toksinlər onların bədənlərində qalır və piqatna keçir. Bundan başqa donuzlarda toksinləri xaric edən hər hansı bir vəzilər yoxdur. Buna görə də donuzların orqanizmində bir qədər zəhərli maddələr qalır. Donuzçuluq təsərrüfatı bir sıra təhlükəli donuz infeksiyaları və xəstəliklərindən həmişə əziyyət çəkib, hələ də əziyyət çəkməkdədir. Hətta donuz fermalarında qayığı ilə yetişdirilən donuzlar da xəstələnirlər. Birləşmiş Ştatlarda aparılmış tədqiqatlara əsasən, 200 quru donuz zətinin 69%i diyareyə qusmaq, qarın spazmları ilə müşahidə olunan lixaradka və mədə-bağırsaq xəstəlikləri yaradan zərərli bakteriyaları yoluxmuşdur. Donuzların orqanizmində əsasən də ətində parazitlər mövcuddur. Onlardan bəzilərini hətta yemək hazırlamaq prosesində də mənfi etmək çox çətindir. Məhz buna görə yaxşı hazırlanmamış donuz ətini yeyilməsi ilə bağlı çoxlu xəbərdarlıqlar olunur. Donuz əti infeksiya və viruslara görə insan orqanizmini təhlükə altına alır. Yaxınlarda aparılmış tədqiqatlar donuz əti yeyən insanların öz bədənlərində parazit daşımaqlarını müəyyən etməklə cəmiyyəti şoka salmışdır. Donuz soliteri. Donus soliteri qida parazitləri arasında dünyada birinci yer tutur. Dünya üzrə ona 50 milyon insan yoluxmuşdur. Hər il bu parazitdən 50 min insan öz həyatını itirir. Bəzi tədqiqatçılara görə bu iki göstərici vaxtında düzgün qiymətləndirilməyib. Donus solterinin yaratdığı infeksiya Asiya, Afrika, Filippin, Cənubi Amerika və Avropanın cənub ərazilərində geniş yayılmışdır. Bu infeksiya insanın ürəyini, beyin, ciyər və diafraqmasını zədələməyə qadirdir. Bu infeksiyanın diaqnozu qoyulmuş 6 faizlərə çəkmişlərdə onuruğa beyinin kistası aşkar olunmuşdur. Bu isə sudruğa qara basmalar, koma və hətta ölüm deməkdir. Donuz soliteri donuz toxumalarında xora yaradır. İnsan da donuz zətnini yeyəndə həmin xoraya yoluxur. İnsanın mədəsində boşluqlar yaranır və orada uzunluğu bir neçə metrə çatan donuz soliteri əmələ gəlir. Yetkin qurdlar insan nəcisinə düşən yumurtalar qoyur. Əgər donuzlar həmin nəcisini yeyirlərsə, onlar nəzələ toxumalarında olan kista böyüyür və beləcə həyat dövrüyəsi təkrarlanır qərarlanır. Donus solterinin qurdu bütün məşəyyəyatın sağlamlığı üçün ciddi təhlükədir. Həmin qurtlar insan beyinində boşluqlar qoyaraq insanın digər toxumalarına keçirlər. Orada onlar uzunluğu 2.7 metr arasında olan böyük qurtlara çevrilir və insan bədənində 25 il yaşaya bilirlər. Bundan zərər çəkmiş insanların beyin tomoqrafiyası qurtlar tərəfindən açılmış çoxsaylı dəliklərə görə ulduzlu səmaya bənzəyir. Yeni tədqiqatlar göstərir ki, xroniki baş ağrılarının səbəbi beyin daxilində olan donosoliter ola bilər. Eləcə də böyük insanlarda epilepsiyanın ən tanınmış səbəbi də donus soliteridir. Epilepsiyadan əziyyət çəkən 50 milyon insandan çoxu bu qurda yoluxub. Həmçinin o beyin şişinin, depressiyanın, demensiyanın, anevrizmin yaranmağına Potensial olaraq baş ağrıları, başgicəllənmələri, sudurqalar, digər nevroloji nasazlıqlar və qəfil ölümə səbəb olur. Bu parazitin varlığı donuz əti ilə qidalanmaqdan imtina etmək üçün kifayət etməlidir. Sinir sisteminin parazitar yoluxması olan neurosistiserkoz. Bu donuz soliter ney yoluxmuş insanın toxunduğu qidada yaranan donuz soliter yumurtasının təsadüfi udulmasının nəticəsidir. Alimlər xəstəliyin mənşəyini daha dərindən təhqiq etdikcə daha qorxulu olur. Peruda aparılan tədqiqatda Alimlər ölkənin əhalisinin 37%-ində yolxma əlamətlərini müəyyən ediblər. Elmi ədəbiyyat göstərir ki, Latın Amerikasında 11-29 milyon arası insan neurosistiserkozdan əziyyət çəkir. Bu lentvari qurtlar dünyanın digər bölgələrində də yayılmışdır. Əgər insanlar artıq infeksiyaya yoluxublarsa və artıq yoluxmuş insanlarla bir yerdə yaşayırlarsa, paraziti əldə etməyin böyük riskinə məruzdurlar. Hətta onlar artıq yoluxmuş insanların hazırladığı qidanı qəbul edirlərsə belə. En büyük problemlerden biri de trikinelyozdur. İnsanlar tərkibində trikinel adlı yumru qurtdar olan donuz əti ilə qidalanmaqla bu infeksiyaya yoluxurlar. Planetimizdə 1 milyarddan çox insan bu yumru qurtdara yoluxmuşdur. Siz bu qurdu tərkibində onun yumurtaları olan su və qidanı qəbul etməklə əldə edirsiniz. Yoluxmuş 1 milyard insanın əksəriyyəti ona donuzətini yeməklə yoluxublar. Təkrar ABŞ və Kanada da hər 6-cı şəxs donuzətində olan qurtdara görə trikineloza yoluxur. İnsanların çoxunda yoluxmanın xüsusi simptomları olmur. Adətən bu başqa xəstəliklərə bənzəyir. Qurdlar ətin yoxlanılması zamanına aşkar olmurlar. Ətin duzlanması və hissə verilməsi də onları öldürmür. Adətən trikinilyozun simptomları bunlardır: ürəkbulanması, qusma, diareya, baş ağrısı, lixoradqa, öskürək, gözlərin şişməsi, əzələ və oynaq ağrıları, koordinasiya, ürək və tənəffüs problemləri. Yumurət trikinel gurtları trikineliozun yaranma səbəbidir. Dono solterinə yoluxmada olduğu kimi, yetkin yumru qurtdar əsasən mədədə olur və ürəkbulanması, qusma, mədə qıcıqırması, qarın ağrısı, qarın ishalı və ya tinafiliya yaradır. Amma qurtdarın yumurtaları insan bədəninin hər yerinə köçədə bilər və bununla şişkinlik, əzələ ağrıları, lixaratka və zəiflik yaradırlar. Ən böyük təhlükə beyinə çatmış yumurtalardır. Onlar arasında çox ciddi nevroloji pozğunluqlar yarada bilərlər. Motorikanın sıradan çıxması, tənəffüs iltihabı və hətta ölümdə Eləcə də donuzətində Astrisia və Ascaret kimi başqa parazit qurtları və böyük çoxhücərlili orqanizmlər də tapılmışdır. Adətən donuzlarda onlarla digər qurtlar, mikrob xəstəlikləri və bakteriyalar da vardı. Onlardan çoxu isə yalnız donuzlarda olur. Donuzlar hepatit E virusunun, donuz reproduktiv respirator sindromunun NEPA və Nipah venimungal viruslarının ilkin daşıyıcılarıdılar. Bu parazit və virusların hər biri sağlamlıqda ciddi problemlər yarada və ölümlə nəticələnə bilərlər. Donuzətinin yeyilməsi, ürək xəstəlikləri, şəkər xəstəliyi, artrit, astiaporoz, Alzheimer, astma, impotensiya kimi xəstəliklərin inkişafı şanslarını çoxaltdır. Emal edilmiş donuzətinin və qalbasaların yeyilməsi ürək və şəkər xəstəliyi nə yoluxma şansını artırır. Daha öncə bu cür etim maddədə xərçəng xəstəliyinin inkişaf riskinin daha da artması ilə olan əlaqəsi təyin edilmişdir. Amma müasir tədqiqatlar bizə digər təhlükələr barədə də xəbərdarlıq edir. Bütün dünyada 1 milyondan çox insanın iştirak etdiyi 20 tədqiqat aparılmışdır. Təyin olunmuşdur ki, hər gün hətta 50 qram emal edilmiş donozətni yeyilməsi 42% daha çox ürək-damar xəstəlikləri və 12% daha çox ikinci dərəcəli şəkər xəstəliyi riski yaradır. Daha bir zərər qızardılmış donu zətfinin tez-tez yeyilməsi ilə sidik kisəsinin xərçənginin yaranma bilmə riskidir. Yüksək temperaturlarda hazırlanmış bu cür ətdə xərçəngə səbəb ola biləcəyi hidrosiklik törəmələr olan aminlər yaranır. 12 il ərzində sidik kisəsində xərçən xəstəliyi olan 800 pasiyentin və elə bu qədər də xərçən xəstəliyi olmayan pasiyentlərin iştiraki ilə aparılmış tədqiqatda onların qidalanmaları haqqında məlumatlar analiz edilmişdir. Müəyyən olunmuşdur ki, çox qızardılmış donu zətfi və ya digər qırmızı ət yeyənlər CD ikisəsində xərçəngin yaranmasında böyük risklə üzləşdirlər. Donuzətindən alkoqallizmlə eyni sürətdə qaraciyər sirozu əmələ gəlir. Onun yeyilməsində qaraciyərin zədələnməsi və zəhərlənməsinə gətirib çıxaran bir neçə faktor vardır. Aydındır ki, qərbdə donuzətinin əksər hissəsi əmal olunmuş halda yeyilir. Hisə verilmiş svetschina, kolbasa və bekon sosisələri kimi. Bu məhsullarda qaraciyər xərçənginin inkişafına təkan verən yüksək dərəcədə nitrat konservantları və tanınmış karsinogenlərin olması xarakteriktir. Bundan əlavə istehsal prosesində donuz inqrediyentləri uzunmüddətli bu temperaturların təsirlərinə məruz qalırlar. Nəticədə insan orqanizminə, və ən xüsusilə qaraciyərə məhfedici təsir göstərən yüzlərlə növ xradikal ifraz olunur. Hətta spirtli içkilərin ən az istifadə edildiyi ölkələrdə belə, son 40 il ərzində aparılan müşahidələr qaraciyər serozunun donozətinin yeyilməsindən aslılığı konkret şəkildə müəyyən olunmuşdur. Bu cür əlaqə qaraciyər serozunun nəticəsində ölümlərin səbəbinin spirtli içkilər deyil, donozətinin yeyilməsi olan Kanada'nın 10 əyalətində müşahidə olunur. Olmuşdur. Donus peyində yağlı turşular və xolesterin vardır. Müəyyən olunmuşdur ki, çoxlu miqdarda donuz zətninin yeyilməsi qarın, qalxanvarı vəzi, ciyər, böyrəyi, sidik kisəsi, düz bağırsaq və prostatın xərçəng xəstəliklərinə yoluxmasını riskin artırır. Donozətni yeyilməsi ilə qaraciyər xəstəlikləri, xərçəng və çoxsalı minskleirozlar arasında qeyri-adi güclü əlaqə vardır. Tədqiqatçılar Donozətnin yeyilməsi ilə 1-dərəcəli qaraciyər xərçəngi və bəd xassəli şişlər arasında əlaqə aşkar edilib. Donozətnin yeyilməsi ilə bağlı digər xəstəliklərin artırışı zamanı alimlər çoxlu sadəskleirozlarla arasdaşmış və şoka düşmüşlər. Müəyyən olunmuşdur ki, bu xəstəliyin əhali arasında geniş yayılmasının səbəbi məhz Donozətnin yeyilməsidir. Həmçinin Donozətnin yeyilməsi döş xərçəngi yoluxmağın riskini artırır. Donuz əti və paqra. Donuzətinin tərkibində orqanik birləşmə olan purininin yüksək dərəcədə olması səbəbindən, onun mütəmadi yeyilməsi insan bədənində sidiyi turşusu konsentrasiyasının artmasına gətirib çıxarır. Donuzətinin yeyilməsi bədəni məxfidir. Donuzətindəki yağ mal və toyuq ətindekindən çoxdur. Bu da yüksək arterial təzyiq, yüksək miqdarda xolesterin, xərçəng və ürəydə olan problemlər deməkdir. Donuzətində digər yəyə və iltihaba gətirib çıxara bilən çoxlu miqdarda histamin və imidazol birləşmələri var. Tərkibindəki yüksək miqdarda xalestrinə görə donozətinin yeyilməsi böyrəkdə daşın yaranması və piylənməyə gətirib çıxara bilər. Daha çox tədqiqat aparıldıqca məlum olur ki, donozət yeyilmək üçün yararlı deyil. Fərqi yoxdur, çiy və ya emal olunmuş. Az qızardılmış və ya tam qızardılmış olsun, istənilən vəziyyətdə